Mən Yusuf Ocağadı, Ürgənç Tümənləmə. Hazırda Data Oku Mərkəzdə ofis dəsturlarda işlər və video montaj kurslarda oxu gəlməkdəmək. Ofis dəsturlarda 2 aydan bana, video montaj kursu da 1 aydan bana oxu gəlməkdəmək. Mənə əsas yönələşim video montaj, ofis dəsturlarını qoşumça dərzdə örgənik gəlməkdəmək, yəni gərək bolub qalış mümkündə örgənik gəlməkdəmək. Dövlət idarə təşkilatında işləyəndə əlbəttə ofis dəsturlarını biliş gərək qoladı. Yəni, mən dövlət idarə təşkilatında işləyəndə ofis dəsturlarını, yəni Excel-ni bilməyənim üçün özü qoşumça dərzdə ofis dəsturlarından örgənik yatırmaq. Bu yanaşlardan təşkilatı mən sporda cüda qızqama, sportla futbol problem şuğullanama, hər yəkşəmbə şəmbə gələr dostlarımızla futbol oynatdıramız. Futbol əmə yaş vaxtımdan bəri qızqama, arzuyum futbolist oluşadı, əyrim səbəblərə görə bolalım qalım. Ləkin, xarəskar sifətində adı futbol oynatdıramaq. Mən 2018-ci ildə Ürgənç Dövlət Universitetini, Təbii Fəllər Fakültetini bitirgəndim. Mən özüm yönəşim qısaq ocaq saxası, özüm bitirgən saxam bu işe işləşini xaxlamadım. Mən motivasiya bərib duradım bu. Mən ərmanlarım, yəni erişəlməyən maqsadlarım mən motivasiya bərədim. Mən çüşkürlükə çüşkən vaxtımda köpüncə atanəm dəldəb oladı. Yəni bu çüşkürlükdən çıxışıma atanəm işanadı və mənə kollab kuvatlıydı. Buna həmməsi üçün atanama rəhmət etəmə, ma işan qalları üçün, ma dəldə bol qalları üçün. Vaxtda onun faydalanış gərək, vaxtda da oxuş gərək, oxuşumuz gərək, vaxtda da örgənişimiz gərək. Vaxtını bexuda, oyunlara, ictimai tarmaqlara sərfləməsliqimiz gərək. Hər birimiz özümüz qızıqışımıza qarar, özümüz saxamızın mükəmməl örgənişimiz gərək. Yəni, onu daramət gəltirişinə qarab mən, bəlkə hər kim özünün qızıqışı, istedadına qarab, öz sahasının mükemmel mütəxəssis olub yetişimiz gerekir.